şok olacaqsınız. Şov biznesdə bunu da gördük. Hansı məşhur kameramız qarşısında gözlənilməz hərəkət etdi? O, bu hərəkəti ilə yerli şov biznes çərçivələrini qırıb keçdi. Bu məşhurun kimliyini görməyə hazırsınız? Ağılları başdan alan Dilarə, olmaya bu hərəkəti ilə şov biznesin ilk yerli JLO-su Mətanət Əsədovaya meydan oxudu. Azərbaycan Jennifer Hudd. Dünya məşhuru Jennifer Lopez-dən örnək alan Dilarə də bədən üzvünü sığortalamaq fikrindədir. Amma hansı bədən üzvünü, bax, onu özü deyəcək. Mən səsimi sığortalacağım, çünki popanın cürbəcür olur, fərqli olur. Xoşuma gəlmədən obrisi bir dənə popanla elə ona görə. Amma mən səsimi sığortalamaq istəyirdim. Çünki siz bilirsiniz ki, estetik əməliyyat onlar var. Nəsəl xoşunuza gəlməsə, siz onu düz qoş eləyə bilərdi. Açıq-saçıq geyimində sərhəd tanımayıb, cəsarəti ilə şov biznes gündəminə damğasını vuran Kazımova bir söhbəti qutarıb keçir digərinə. İfaçı estetik əməliyyat etdirib deyənlərin də cavabını verdi. Vəbşi soruşmurlar yəni, dəqiq deyirlər ki, sinə mənim deyil, amma sinə mənimdir. Sinə mənim və hər şey özündə mənimdir, yəni dodaqlar, burnum və s. Əməliyyat eləməmişəm və yenidirəm ki, çalışıram, özümü belə qəbul edirəm. Danışmaqla kifayətlənməyib, hələ bir göstərdi də. Gözəlliyi cərrah bıçağı altında axtarmayan məşhur öz görünüşünə o qədər güvənir ki, hətta kamera qarşısına makyajsız çıxmağı belə özünə dərd etmədi. Mənim üçün heç bir problem deyil, çünki mən yenidirəm ki, mən inanıram ki, make-upsız da mən... Pis günündə deyiləm. Mənəm deyən Kazımova bəzi həmkarlarını makyajdan çox istifadə etdiyinə görə məsxərəyə də qoydu. Sahildə biz futbol çəkmişdik, futbol oynayırdı və bütün məşhurlar orada make-up-la idi. Yəni onlar çox su içində olmuşdular və s. make-up ucu pis günündə idi, amma onlar sürana make-up-la gəzmişdilər və eybəcər biraz gəldi mənim üçün. Danışdıqca qızışıb, qızışdıqca danışan ifaçı axırda o qədər cuşə gəldi ki, keçdi meydana. Bu dəfə bizi rəqsi ilə heyrətləndirdi. Bugün biz biraz twerk sizin üçün ifa eləyəcəyik. Nəhayət ki, biraz twerk. Necə deyərlər, bu qızın 10 barmağında 10 məharət var. Odur ki, bizim bu Dilarədən nə desəz gözləmək olar. Bu hələ başlanğıcdır. Olacaqlar isə hələ qarşıdadır.